Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bakı TV-də xəbər vaxtıdır. Günün saat 12 buraxılışı efirdədir. Studiyada Əsmər Vəlisoydu. Ölkədə və dünyada baş verən ən son və mühüm hadisələrlə qarşınızdayıq. Öncə saatın əsas xəbər başlıqlarına nəzər salaq. O gün olsun ki, bütün qaşqınlar elin obasına qayıtsın. Yurt yuvasına qayıdan Cəbrayıl sakinləri təəssüratlarını bölüşdü. 7-ci çağırış Milli Məclisin ilk plenar iclası keçirilir. Parlamentdə nələr müzakirə olunacaq? Amfibiya təyyarəsi Türkiyədə yanğın söndürmə əməliyyatlarını davam etdirir. Fövqəladə Hallar Nazirliyi məlumat yaydı. Prezident İlham Əliyev və oğlu Heydər Əliyev Bakıda Azərbaycan aşıq yaradıcılığının görkəmli nümayəndəsi böyük el sənətkarı Aşıq Ələsgərin abidəsinin açılışında iştirak ediblər. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Davam edirik. Yenidən qurulan Cəbrayıl şəhərinə növbəti köç kərvanı yola düşüb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu dəfə Cəbrayıl şəhərinə 40 ailə, yəni 123 nəfər köçürülüb. Onlar öz təəssüratlarını bölüşüblər. Bundan gözəl sevinç yaşamamışıq bu məcburi köçkünlük dövründə. Allah qazilərimizə can sağlığı, şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun, onların ruhu qarşısında baş əyirik. Bugünkü sevinçli günlərimiz hər bir şeydən əzizdir, vətənimizə qayıdırıq, prezidentimizə təşəkkür edirik, prezidentimizin arxasındayıq Allahın izni ilə. Allah bu günləri bizə çox görməsin. Allah yolumuzu açıq eləsin, şəhidlərimizə rəhmət eləsin. Biz onların qanı bahasına ora gedirik. Allah onların ruhu şad olsun. Qazilərimizə Allah kömək olsun, prezidentimizə kömək olsun. Təşəkkür edirik. O gün olsun ki, bütün qaşqınlar elin obasına qayıtsın. Gedək orada gözəl günlər görək, gözəl vətənə övladlar yetişdirək və quraq yaradaq. Şəhidlərimizin burada qanı var. Bu şəhidlərimizin içində ilk növbədə mən onu deyim ki, mənim qardaşım da bura aiddir. Qardaşım Cəbrayılın ilk şəhididir, Qasımlı Çingiz. İndi övladlarımdan geri qayıdıram və inanıram ki, övladlarım da rayonun inkişafında öz əllərindən gələni əsirgəməyəcəklər. Bütün şəhidlərimizə rəhmət diləyirəm. Qazilərimizə can sağlığı, hörmətli prezidentimiz İlham Əliyevə də Allah can sağlığı verir ki, bizə öz ata yurdumuza, ana yurdumuza qaytardı. Həyətdə mənim onunla böyük xoşbəxtçiliyim yoxdur. Sevinə-sevinə öz ailəmlə, yoldaşımla, qızımla öz vətənimə qayıdıram. Axşam yeməyimi Cəbrayılda yeyəcəm. Uğurla gedək, sağ-salamat, sağ-salamat öz torpağımızda yaşayaq. Torpağa gedənin sevinci nə qədər olar ki? Dünyalar qədər. Bir qrup Cəbrayıl sakini də həsrətində olduqları doğma torpaqlarına qayıdır. Onların duyğularını, təəssüratlarını sözlərlə ifadə eləmək çətindir. Nələr hiss etdiklərini isə gözlərinə baxanda anlamaq olur. Qeyd eləyək ki, Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış konsepsiyası çərçivəsində 123 nəfərdən ibarət 40 ailə uzun müddət həsrətində olduqları doğma torpaqlara, Cəbrayıl şəhərinə qayıdır. Bakı İqlim Fəaliyyəti Həftəsinin açılış günü keçirilib. Beynəlxalq perspektiv və yerli kontekstlə Bakı İqlim Fəaliyyəti Həftəsi siyasət, özəl sektor, maliyyə, ticarət və investisiya, elm və akademiya, incəsənət və mədəniyyət, vətəndaş cəmiyyəti və media kimi əsas maraqlı tərəfləri bir araya gətirəcək. Tədbirlə bağlı daha ətraflı məlumat əməkdaşımız Nərmin Muradova verəcək. Salam Nərmin, buyur, söz səndə. Salam, hər vaxtın xeyir olsun Əsmər, səni və izləyicilərimizi salamlayıram. Bəli, bugündən etibarən, yəni sentyabrın 30-undan Bakı İqlim Fəaliyyəti Həftəsi öz işinə başlayıb və oktyabrın 4-ünə kimi davam eləyəcək. Bu tədbir beynəlxalq ictimaiyyətin noyabrda Bakıda keçiriləcək COP29-a hazırlaşdığı ərəfədə iqlim gündəliyinin əsasını təşkil eləyəcək. Tədbirin əsas məqsədi isə
İqlim dəyişikliyi səbəbindən Azərbaycan üçün mövcud problemləri həll etmək, eyni zamanda neft və qaz kimi əsas sektor sahələrində əldə olunan uğurları araşdırmaq və bölgədə və beynəlxalq miqyasda yeni tərəfdaşlıqları yaratmaq məqsədi daşıyır. Qeyd edelim ki, tədbir fərqli məkanlarda baş tutacaq və bir gün ərzində bir neçə dəyirmi masanın təşkil olunması nəzərdə tutulub. Hələlik Bakı İqlim fəaliyyəti həftəsindən bizim çatdıracaqlarımız bu qədər. Əsmər, söz səndədir. Edirəm Nərmin, ətraflı məlumat üçün. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Nərmin Muradov idi. O bizə Bakı İqlim fəaliyyəti həftəsi ilə bağlı ən son məlumatları təqdim etdi. Buraxılışımız isə davam edir. İkinci Qarabağ savaşı ordumuzun şücaəti ilə yanaşı, həkimlərimizin qəhrəmanlığı ilə də yadda qaldı. Onlardan biri də Yamən Cəfərovdu. 1991-ci ildən hərbi həkim kimi fəaliyyətə başlayan müsahibimiz həmin günləri xatırlayıb. Yaman həkimin tibbi fəaliyyət dövrü Qarabağdakı müharibələrin qızğın vaxtına düşüb. Ağdamda, Tərtərdə, Bərdədə aparılan cərrahi əməliyyatların bir çoxunda iştirak edən Yaman həkim müharibədə yaralanan onlarla gəncimizin həyata qaytarılmasında xüsusi xidmətlərə malikdir. 91-ci ilin dekabrında mən könüllü olaraq Tərtər rayon özünü müdafiə batalyonuna həkim kimi fəaliyyətə başladı. Yüzlərlə yararlara yardım göstermişik və həqiqətən də Azərbaycan əsgərinin əzmini mən görmüşəm. Cənub bölgəsindən bir əsgərin dediyi sözlər mənim bugün də xatirimdədir. Aşağı ətrafı bir tərəfi mərmi aparmışdır. O isə dedi ki, Azərbaycan, mən sənə canımı fəda vermişim, sən isə mənim ayağımı apardım. 2020-ci il sentyabr ayının 27-si ilk atəş səslərinə oyandım və oradan birbaşa Tərtər rayon mərkəzi xəstəxanasına getdim. Biz yaralıların qəbulu, onlara ilkin cərrahi yardımın göstərilməsi və sonradan isə onların müvafiq xəstəxanalara təxliyə edilməsini təşkil edirdik. Həmin dövrdə təxminən biz 1500-dən artıq yaralını yardım göstərdik. Yaralanların əksəriyyəti onların təcili olaraq geri qaytarılmasını bizdən tələb edirdi. Elə olurdu ki, zabitlərdən olurdu ki, dirənirdi ki, mənim əsgərlərim orada başsız qalıb, doktor, məni buraxın. Halbuki o elə bir vəziyyətdə idi ki, onu geri qaytarmaq mümkün deyildi. Əsgərlərimiz ancaq döyüşə can atırdı. Həqiqətən də belə şeyləri eşitdikdə adam özü özünə mat qalırdı ki, yəni bu insanlarda, bu cavan uşaqlarda 20-22, uzaqbaşı 25 yaşı olan bu cavan insanlarda torpaq sevgisi. Bəli, bu var ki, bu Azərbaycan ordusu da həmin sevginin, bu vətənpərvərliyin, Azərbaycan xalqının dövlətlə birlikdə birləşməyinin nəticəsində bu dəmir yumruq yarandı və bunun da hesabına Azərbaycan ordusu, Azərbaycan xalqı belə bir qələbəni qazanmağa nail oldu. Ali Baş Komandan, möhtərəm Prezidentimiz İlham Əliyevin çıxışını eşidəndə ağladım ki, Şuşa artıq bizdədir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Hey! 30 illik işğal artıq xalq olaraq səbrimizi tükətmişdi. Elə buna görə də 44 günlük vətən müharibəsində hər kəs bir yumruq oldu. Kimliyindən aslı olmayaraq, hamı əlini silah alaraq döyüşməyə can atırdı. Cəbhədə isə qəhrəman oğullarımız düşmənə göz açmağa imkan vermirdi. Vəli Quliyev də belə oğullarımızdan biri idi. Ailəsi öz canını torpaq yolunda fəda edən qəhrəmanımızın döyüş yolu barədə danışıb. Vəli mənim həm yol yoldaşım olub, həm sirdaşım olub. Vəli Cirin bölüyü 14-cü bölüyü olub, Aslanlar bölüyü.
Vəlinin ləqəbi olub canavar, Naxçıvan canavarı. Vəlinin əskərlərindən könüllü olublar. Orada da necə ki, deyir ki, Vəliyə biz silah-sursat ambarı deyərdik. Vəli üstündə o boyda silah-sursat daşıyardı. Sinəsinə vurduğu bayrağı Vəlinin zabit yoldaşları, Vəlinin ordu əskəri onu gətirib mənə təqdim elədilər. Çox ağır mənzərədir, çox çətin bir gündür. Vəlinin özünün gəlişi olmayıb, bayrağının gəlişi bir ana üçün ən ağırdır. Vəlinin şəhid olandakı ayağındakı patinkası, Vəlinin üstündəki bıçağı, Vəlinin əynindəki paltarın üstündəki bayrağı bir ana kimi onun əzizləmək, onu sərgəl saxlamaq bir anıya çox çətin. Yeni bir vəli gəldi dünyaya. Nə qədər ki, canımda can var, nə qədər ki, bu həyatdayım. Necə ki, vəlimi əzizləyib, ağırlayıb, tərbiyəli, qeyrətli, namuslu bir oğul kimi böyütdüm. İnşallah Allah da Allah nəsib eləyər, bu vəlimiz də elə böyüyər. Vətəninə, torpağına, millətinə, bayrağına sadiq oğul olar. Vəli qardaş kimi qardaş, dost kimi dost, böyük kimi də böyük oldu mənim üçün. Müharibə başladığı gün mən əlaqə saxladım Vəli ilə. Mənə dedi ki, atıya mamaya demə, yəni müharibədə mən ucaya gedirəm. Mən elə bir kəlmə dedim ki, ehtiyatlı oldu, özünü qor. Vəli şəhid olmamışdan qabaq, ekiz qardaşıq, ekizlər daha yaxşı bilər nə demək istədiyimi. Ona nəsə olanda onsuz da mən hiss edirəm. Mənə də nəsə olanda o hiss eləyirdi. Yatmışdım, yəni Vəlini hal-hazırda oturduğumuz yerin sol tərəfində. Orada oturan gördüm. Sonra bir gözümə gəldi ki, Vəli qapının girişində oturub, daşın üstündə. Ağlaşma səsinə mən gözümü açdım. Amma bu yuxunu mən istədiyim bəlkə də bir saniyə gözümü yumub açmaqla görmüşəm. Vəli bir video paylaşdı. Mahnının bir hissəsində deyir, qardaşma oğlunun adını qoyarsınız, yaşasın əmsi, yaşamadığı anlar. Çətin hissdir qardaşımın adını, öz övladının adını çağırmaq. Amma həm də qürur verici bir hissdir ki, öz qardaşımı yaşadıram. Bir tərəfdə qürur verici bir hiss idi. Çünki o hər insana nəsib olmur ki, öz dili ilə desin, mən şəhid olmaq istəyirəm və şəhid olsun. O öz arzusuna çatdı. Amma bir yandan da təbii ki, o qədər pis olmuşdum ki, artıq mənim həyatda ən yaxın, ən sirdaşım, dostum olan birini itirmişdim. Yeddinci Çağırış Milli Məclisinin ilk plenar iclası keçirilir. Bugün keçirilən iclasda hansı məsələlər müzakirə olunacaq? Əməkdaşımız Orxan Qurbanov bu barədə bizə məlumat verəcək. Hazırda Milli Məclisdən bizimlə canlı bağlantıya qoşulub. Salam Orxan, buyur, söz səndə. Salam Əsmər, hər vaxtınız xeyir bəli. Bugün 7-ci çağırış Milli Məclisin növbəti, daha dəqiq desə, 2-ci plenar iclası keçirilir. Qeyd edeyim ki, bundan əvvəl Milli Məclisin 1-ci iclası keçirildi və orada ölkə prezidenti İlham Əliyev çıxış etdi və Milli Məclisin qarşısında duran əsas hədəfləri, prioritet istiqamətləri açıqladı. Bununla yanaşı 1-ci iclasda Milli Məclisin komitə sədrləri, Milli Məclisin sədri, eyni zamanda onun müavinləri müəyyənləşdi. Bugünkü iclasın isə gündəliyində əsas iki məsələ var. Bunlardan biri Mərkəzi Seçki Komissiyası tərəfindən bugün seçilən millət vəkillərinə, deməli, onların vəsiqələri təqdim ediləcək. Bununla yanaşı, deməli, Milli Məclisin komitələrinin tərkibləri də bugün formalaşacaq. Qeyd eləmək istəyirəm ki, hazırda elə Milli Məclisdə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənovun çıxışı davam eləyir. Bundan əvvəl isə spiker sahibi Qafarova çıxış etmişdi və ümumiyyətlə bugünkü plenar iclasda daha başqa nələr müzakirə olunacaq. Təbii ki, bu barədə də məlumatları əldə edən kimi həmin müzakirələr zamanı, müzakirələr belə deyə başa çatdıqdan sonra sizin və tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacağıq. Hələlik bizdən bu qədər Əsmər, buyur söz yenidən sizdədir.
Təşəkkür edirəm Orxan ətraflı məlumat üçün. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Orxan Qurbanov idi. O bizə Milli Məclisin plenar iclasından ən son məlumatları təqdim etdi. Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyədəki meşə yanğınları ilə mübarizə tədbirlərinə köməklik göstərilməsi məqsədi ilə qardaş ölkəyə göndərilmiş amfibiya tipli təyyarə yanğın söndürmə əməliyyatını davam etdirir. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, əməliyyat çərçivəsində aviasiya dəstəsinin təyyarəsi ötən gün Manisa-Ala şəhər istiqamətində meşədəki yanğınla mübarizə tədbirlərinə cəlb olunub. Hazırda yanğınların söndürülməsi işləri davam etdirilir. Hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azer Space Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sifinitdə 18-ci, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, ALTV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənə dək özünüzə yaxşı baxın.